Digər 10 dənəni əvvəlki videoda izahını verdim. Bu 11 dənə 20 dənəni isə bu videoda izahını verəcəm. Suallar dediğim kimi Instagram səhifəmdə yerləşdirilib. Rombun perimetrinin onun diaqonallarının cəminə olan nisbəti 2 kökdə 6 bölünsün 3-dür. Rombun ixtib uzağını tapmaq lazımdır. Deməli, rombun perimetrinin onun diaqonalları cəminə olan nisbəti. Rombun bir tərəfə A-dırsa perimetri olar 4A. Niyə görə? Çünki bütün tərəfləri bərabərdir. Diaqonalları cəminə nisbəti bərabərdir. 2 kökdə 6 bölünsün 3. Tənasüb kimi vurub hələləsəm 3-ü 4A-ya vursam 12A bərabər olar. 2 kökdə 6-nı vururam D1 üstə gəldi 2-yə. Sadə bir yolla getsək hər tərəfi kvadrata yüksəldə bilərəm. Buna ixtiyarım var. 12A-nın kvadratı eləyər 144A-nın kvadratı. 2 kökdə 6-nın kvadratını necə tapırdıq? 2-nin kvadratı 4. Kökdə 6-nın kvadratı 6. 4 dəfə 6, 24. D1 üstə gəlinsin, D2-nin kvadratı. Yer az saxlamışam, elə bil. 144-dən 24-ü ixtisar geçsəm, 6 qalar. Qalar 6A-nın kvadratı bərabərdir. Bunu da müxtəsər vurma düsturu kimi açıram. Birincinin kvadratı üstə gəl. Birinci və ikinci hasilinin iki misli üstə gəlinsin ikincinin kvadratı. Açdım. İndi bildiyim məlum düstura görə D1-in kvadratı üstə gəlinsin D2-nin kvadratı 4A kvadratına bərabərdir. Deməli, bu iki ifadənin yerinə 4A kvadratını yaza bilərəm. Fikir verin. Yazıram. 6A-nın kvadratı bərabərdir. 4A-nın kvadratı üstə gəl 2D1 vurulsun D2. İndi 6A kvadratından 4A kvadratına çıxanda qalar 2A'nın kvadratı bərabərdir D1 vurulsun D2-yə. Özü 2D1 vurulsun D2-yə. 2-lər ixtisar gedər. Aldım ki, A'nın kvadratı bərabərdir D1 vurulsun D2-yə. Okey, bunu aldım. İndi rombun sahə düsturunu yaza bilərəm, iki dənə düstur. Məndən bucağı soruşduğuna görə bir bucağının olan düsturu yazıram. Həm də ki, diaqonalla olan düsturu yazıram. Bunların ikisini əlaqələndirməliyəm. Çünki mən diaqonallarla olan bir düstur almışam və bucağı soruşur. Rombun diaqonallarla olan düsturu necə idi? 2-də 1, D1 vurulsun, D2. Bəs bucağla olan düsturu necə idi? A kvadratı sinus alfa. Mənə bu sinus alfa lazımdır. Ona görə bu hissəsinə baxacağım məsələnin. D1 vurulsun D2-nin yerinə yaza bilərəm. A-nın kvadratı olacaq. 2-də 1 A-nın kvadratı bərabərdir A kvadratı sinus alfa. A kvadratı ixtisar gedər. Qalar sinus alfa bərabərdir 2-də 1-ə. Sinus 2-də 1-i harda alır? 30 dərəcədə və digər bucaq kimi də verilə bilər 150 dərəcədə. Hər ikisində 2-də 1 qiymətini alır. Çünki bunu 90 üstə gəlinən yazsam 60-dan 90-da çevriləcəyi koşnusa ikinci rübdə sinus müsbətdir. Trigonometriya dərsi dəsində. Yəni demək istəyirəm ki, bucaqlar eynidir. 90 üstə gəl alfada, baxın belə. Qobunda izah edeyim. Bilirəm ki, başa düşməyəcəksiniz. Sinus 150 dərəcə bərabərdir. Sinus 90 üstə gəl 60 yazıram. Və biz demişdik ki, burada 90-dan 270 olanda oxşar adına çevrilir. Kosinus 60 dərəcə olur. İkinci rübdə sinus müsbətdə olduğu kimi qalır. Kosinus 60 dərəcədə 2-də 1-dir. Belə, indi gəlirəm ikinci düstura. İkinci düstur məsələyə. ABCD rombdur. Okey, olsun rombumuz. AC-miz 10 kökdə 6-dır. Rombdursa, romb haqqında nə bilirik? Rombun bütün tərəfləri bir-birinə bərabərdir. Rombun diaqonalları kəsişir və kəsişmə nöqtəsində perpendikular 90 dərəcəli bucağı əmələ gətirir və rombun diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür və rombun diaqonalları onun bucaqlarının tənbölənləridir. Bu qaydaları biləndən sonra məsələ tamamilə asan olacaq. ABCD rombdur. AC-miz telefon yaxşı çəkmir, yoxsa mənə elə gəlir. AC-miz 10 kökdə 3-dür. Dediyim kimi, rombun diaqonalları kəsişmə nöqtəsində yarıya bölünür. Əgər AC-miz 10 kökdə 3 olarsa, bu A-dan mərkəzə qədər məsafə yarısı olar 5 kökdə 3. BD-miz 10 olarsa, yarısı olar 5. İndi fikir verin, onu bura təsbiq edək. Bütün AC-miz 10 kökdə 3 idisə, bura olar yarısı 5 kökdə 3. Bütün BD-miz 10-dursa, yarısı olar 5. İndi fikir verin, qaydamız necə idi? Burada da
perpendikülarlıq əmələ gəlir 90 dərəcə. Və deyilir ki, 30 dərəcəli bucağın qarşısındakı katet 60 dərəcəli bucağın qarşısındakı katetdən kökdə 3 dəfə böyük olar. Baxın. Burada da əslində Pifaqordan da tapa bilərik. 5 kökdə 3-ün kvadratı. Bu da 5. Burada olar 10. 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Onun yarısı 5. Bu belə. Sonra 13 nömrəli məsələdə deyilir ki, bərabər yanlı trapesiyanın oturacaqları 4 və 10 cm-dir. Hündürlüyü 1 olarsa diaqonalını tapmaq lazımdır. Bərabər yanlı trapesiyanın oturacaqları 4 və 10-dur. Hündürlüyü 1 olarsa diaqonalı tap. Gecə saat 2 işdi. Misal izah edirəm, Nərmin səsimə durub gəlir. Çünki digər vaxtlar izah eləməyə vaxtım olmur həqiqətən. Bərabər yanlı trapesiyanın oturacaqları 4 və 10 olarsa, hündürlüyü 1 olarsa diaqonalını tapmaq lazımdır. Bunu bu düzbucaqlı üçbucaqdan tapacağım. Bax, fikir verin, bu düzbucaqlı üçbucaqdan. Buradan da bir dənə hündürlük endirsəm, bu 10-dan bu 4-ü çıxaram, eləyər 6. 6-nı 2 yerə bölərəm, qalar 3. Bu alıcı hissəni tapdım ki, bura 3-dür. Hamısı 10-dursa, onda buralar 7. Bunu da mənə verib 1. Bu diaqonalı tapmaq lazımdır. İndi diaqonalı tapım. Diaqonal bərabərdir. Pifaqordan 7-nin kvadratının üstünə 1-in kvadratına gəlirəm. 49-un üstünə 1, 50. 50-ni də 25 vurulsun 2 kimi yazsam, 5 kökdə 2. Sonra kiçik oturacağı 10 cm olan bərabər yanlı trapesiyanın diaqonalları onun orta xəttini 3 bərabər hissəyə bölür. Diaqonallarda orta xətti 3 bərabər hissəyə bölür. Bu, bu, buna. Və biz bilirik ki, bu hissə bu onun yarısına bərabərdir. Bu hissələr. Onda burada olar 5. Onda orta xətti olar 15. Burada bir dənə A desəm, məndən böyük oturacaq soruşur. Trapesiyanın orta xəttinin üstü necə idi? A üstə gəl 10, bölünsün 2, bərabər eləməli idi orta xəttə. A üstə gəl 10-muz bərabər olar 2-nin 15-ə vururam 30, A da bərabər olur 20-yə. 15-ci sual. Rombun bucaqlarından biri 60 dərəcəyə bərabərdir. İki bucağı 60 dərəcəyə bərabərdir. Tərəfi isə 8-dir. Rombun böyük diaqonalı. Böyük diaqonalını tapmaq lazımdır. Böyük diaqonalını tapmaq lazımdırsa belə bir diaqonalları endirək. Biz bilirik ki, rombun diaqonalları tən bölənləridir bucaqlarının. Onda bura olur 30 dərəcə. 30 dərəcəli bucağın qarşısındakı katet. Katet. Bu hipotenuzun yarısına bərabərdir. Onda olur bura 8-in yarısı 4. Buradan tapsam elə eləyə də okey olsun. Sonra bu bucağı bu tərəfi tapsam 8, bura bir dənə nə deyək? M deyək. M bərabər olar 8-in kvadratından 4-ün kvadratını çıxsam eləyər 64 minus 16. Bu da eləyəcək 48, bu da 4 kökdə 3. M-imiz 4 kökdə 3-dürsə, bütün diaqonalımız 2M bərabər olar. Bu da eləyər 8 kökdə 3. Və yaxud da belə də deyə bilərdik, 30 dərəcəli bucağın qarşısındakı katet, 60 dərəcəli bucağın qarşısındakı katet, 30 dərəcəli bucağın qarşısındakı katetdən kökdə 3 dəfə böyükdür. 16, düzbucağının eni 12 cm-dir. Uzunluğu isə 16 cm-dir. Bu düzbucağının tərəflərinin orta nöqtələrini birləşdirsək deyir. Tərəflərinin orta nöqtələrini birləşdirsək. Alınan fiqurun perimetrini tapın. Tərəflərinin orta nöqtələrini birləşdirsək deyir və düzbucaqlıdırsa 90 dərəcəli bucaqlar əmələ gəlib burada. Deməli, 12-nin yarısı eləyər 6, 16-nin yarısı eləyər 8. Burada bir dənə Pifaqor var. 6, 8, 10 Pifaqor ədədləridir. 10, 10, 10. Bu fiqurun perimetrini soruşursa 4-dən 10, 40, 17 deməli məsələyə baxaq. A, bir şəkildə A, B, C, D düzbucaqlısında B, N tən böləndir. Bu B, N tən böləndir. Yəni, bura alfadırsa, burada alfadır. A, B-miz 4-dür.
BC-miz 7'dir. S'in parçasının uzunluğunu soruşur. Bu parçanın uzunluğunu soruşur. İki paralel düz xətti 3-cü ilə kəsdikdə yine bura alfadsa, burada alfa olur. Burada bir dənə bərabər yanlı 3 bucaq alınır. Burada 4-dürsə, burada 4-dür. Düz bucağının qarşı tərəfləri bərabər olduğundan 7-dirsə, hamısı 7-dirsə, burada 4-dürsə qalır, burada 3. Və qarşı tərəflər bərabərdirsə, burada 4-dür. Bu C-ni soruşur. Burada yeni bir dənə düz bucaqlı 3 bucaq əmələ gəlir. 3, 4, 5 Pifaqor ədədləridir. Burada çünki 90 dərəcəli bucaq var. C-imiz bərabər olur 5-ə. Gəlirik 18 nömrəli məsələyə. 18 nömrəli məsələdə ABCD kvadratdır. BY perpendikulyardır AY-yə. CF perpendikulyardır YF-ə. CF 3'dü. CF bura 3'dü. FD 12'dir ve bu kvadrat olduğundan figür. Bunun bütün bu tərəf 15'dirsə bu tərəf də 15 olar, bu tərəf də 15 olar. Və buradan belə bir hündürlük endirsəm, yaza bilərəm ki, bura bir dənə K nöqtəsi deyə yaza bilərəm ki, bu hündürlükdən belə yaza bilərəm. Onda bu yenə bura 3 olar, burada 12 olar. Yaza bilərəm ki, KY-nin kvadratı düz bucaqlı, üç bucaqda metrik münasibətlər. KY-nin kvadratı bərabərdir 3 vurulsun 12-yə. 3 vurulsun 12 36-dır. KY bərabər olur 6-yə. Bu da 6-ya bərabərdirsə və bütün bura yenə 15-dirsə, YF-ə qalar 9. 15-dən bu 6-nı çıxaram. YF-ə qalar 9. İnanıram ki, aydın oldu. Bir dənə bu hündürlüyü çəkməklə düz bucaqlı üç bucağa belə baxsam, bu düz bucaqlı üç bucaqda təpədən endirilmiş hündürlük BK-nın KA-nın hasilinə bərabər olur. Yəni 3 vurulsun 12-yə bərabər olur bunun kvadratı. Bu da 36 eləyir. 36-dan da təbii ki 6 çıxır. Hamısı 15-dirsə, bura 6-dirsə, bu tərəfdə olar 9. 19 nömrəli sual. Bərabər yanlı trapesiyanın daxilinə çevrə çəkilmişdir. Trapesiyanın diaqonalı 2 kökdə 7-dir. Bərabər yanlı trapesiyanın daxilinə çevrə çəkilibsə, bura bir dənə şey, burada qarşı tərəflərin cəmi bir-birinə bərabər olmalıdır. Yəni A üstə gəl B bərabər olmalıdır. C üstə gəl C-yə. Niyə görə C üstə gəl C? Çünki bərabər yanlıdır ona görə. Yəni belə yazaq. A üstə gəl B bərabər olmalıdır 2 C-yə. Trapesiyanın diaqonalı 2 kökdə 7-dir. Fikir verin. Bu diaqonaldir. 2 kökdə 7-dir. Orta xətti isə 4-dür. Orta xəttimiz 4-dürsə, yəni A üstə gəl B bölünsün 2, 4-ə bərabərdirsə, A üstə gəl B-miz bərabər olar nəyə? 8-ə. Onda A üstə gəl B-miz 8-dirsə, bunu 8-ə bərabər edə bilərəm. Buradan C bərabər olar ki, 8-i 2-yə bölsəm 4. Deməli, bu C-miz 4-dür. Buradan bir dənə hündürlük çəksəm, bərabər yanlı 3 bucaqda orta xətt həmişə, bax, bu hissəyə bərabər olur. Orta xəttimiz nəyə bərabərdir bizim? 4-ə. Onu mən çıxarda da bilərəm, amma vaxt getməsin, nəyə çıxartmıram. Bu hissə 4-dür. Bu da 2 kökdə 7. Burada da bir dənə düz bucaqlı 3 bucaq var. Bu hissəni tapa bilərəm. Məndən haranı soruşur? Böyük oturacağı. Okey. Bura bir dənə H desək. H bərabərdir 2 kökdə 7-nin kvadratından 4-ün kvadratına çıxmalıyam. H bərabərdir 2 kökdə 7-nin kvadratı. Çıxılsın 4-ün kvadratı. 28 çıxılsın 16. O deyir kökdə 12. Bura eləyər kökdə 12. Sonra bura bu hissə, bu hissəyə bir dənə M deyək. Bu hissə bərabər olar 4-ün kvadratından kökdə 12-nin kvadratını çıxaram. Yenə düz bucaqlı üç bucaqda bu hipotenuzdur. 4-ün kvadratından kökdə 12-nin kvadratını çıxaram. 16-dan 12 çıxanda olar 4, 4-dən də çıxar 2. Deməli oturacaq bərabər olacaq 4 üstə gəl 2-yə, 6-yə. Bu biraz çətin məsələ idi düşünürəm. Bir də izah edeyim. Əgər trapesiyanın daxilinə çevrə çəkilibsə, onun qarşı tərəflərinin cəmi bir-birinə bərabər olmalıdır. A üstə gəl B bərabər olmalıdır. C üstə gəl C-yə.
Yəni ikisiyə və deyilir ki, orta xətt 4 sm bərabərdir. Mən də bilirəm ki, trapesiyanın orta xətti oturacaqları cəminin yarısına bərabərdir. 4-də A üstə gəl B-də 8-ə bərabər olur. Onda burada A üstə gəl B-nin yerinə 8 yazsam, 2S 8-ə bərabər olur. S-də 4-ə bərabər olur. S-ni tapdım 4. Bir yandan da S-ni tapdıq 4, ondan sonra heç nə. Buranı 2 kökdə 7 verib, buranı tapa, bura, ümumiyyətlə orta xətt yadınızda saxlayın ki, bu tərəfə bərabər olur. Baxın, buradan, buradan hündürlüyü endirsəm, bunun bu tərəfinə. Buradan hündürlüyü endirsəydim, bu tərəfə bərabər olacaqdı. Pifaqordan qalanlarını həll elədim. 10 nömrəli də belə bir düsturlardır. Düstur deyəndə 1, 2, 3 dənədir. ABH 30 dərəcə verilibsə, baxaq. A, B, H, bura 30 dərəcə verilibsə, nəyi soruşur? Perimetrini. 30 dərəcəli bucağın qarşısındakı bu katet hipotenuzun yarısına bərabərdir. Onda bura olur 3. Onda burada olur 3. Onda bura olur, bərabər yanlıdır böyük ehtimal 4. Qarşı tərəflər, burada 6. Oturacaq olur 3 üstə gəl 3, 6, 4, 10. 10 üstünə 4, 14, bu da 2 dənə 6. 14 üstə gəlinsin 12, eləyər 26. 2. Birincidə 30 dərəcə verilibsə 26-ya. BAH digərlərdə eynidə yazmaq istəmirəm. BAH-ı verilib, gah bu bucağı verir, gah bu bucağı oradan da tapa bilərsiniz.